Dünya Bankının məlumatına əsasən, hər il yer kürəsində 2 milyard tondan artıq bərk məşə tullantısı yaranır. Vəziyyət bu minvalla devam etsə, 2050-ci il üçün insanlar özlərindən sonra 3,4 milyard ton, yəni 70% daha çox tullantı qoyacaqlar. Beynəlxalq təşkilatlar və ayrı-ayrı dövlətlər bu qlobal məsələnin həlli üçün lokal və fundamental həllərin axtarışındadırlar. Hələ ki, qəbul olunan ən effektiv metodlar tullantıların termal utilizasiyası, xüsusi üsulla basdırılması və təkrar emal olunmasıdır. Bakı şəhərində tullantıların idarə olunmaz sistemində hər 3 üsuldan istifadə edilir. Beynəlxalq praktikada isə ən effektiv üsullardan biri çeşitləmə prosesidir. Fonda görünən bina Balaxanı Bərk Məşə tullantılarının çeşitlənməsi zavoddur. Bu zavod il ərzində 200 min ton tullantı qəbul etmək gücünə malikdir və tullantıların ümumi kütləsindən təkrar emalı yararlı məhsullar seçilərək onlara ikinci həyatın verilməsi üçün xüsusi emal müəssisələrinə göndərilir. 2012-ci ildə istifadəyə verilən zavod, qəbul məntəqəsi, iki çeşitləmə kabinası, maqnit separatoru, ələk sistemi, presləmə qurğusu və toplanış məntəqəsindən ibarətdir. Gördüyünüz bu mövqe zavodun qəbul məntəqəsidir. Burada hər gün 320 ton tullantı qəbul olunur və çeşitlənir. İlk çeşitləmə buradan başlayır və növbəti etaplarda qabarəti böyük olan tullantılar bizim çeşitləmə zavodunun işinə mani ola bilər. Hansı agregatların, işləyiş mexanizmlərinin sıradan çıxmasına səbəb ola bilər. Ona görə də ilkin olaraq yüksək qabarətli tullantılar burada götürülür. İri qabarətli tullantıların bura gəlməməsi üçün hansı addımlar atılmalıdır? Ümumiyyətlə, necə tullantılar qəbul olunmalıdır ki, bu çeşitləmə prosesində daha rahat geçsin? Mən sizin fikrinizdən tam razıyam. Yəni, əslində, Bakı şəhərində pilot layihələr var, bəzi rayonlarda tullantılar yerində seçilənib gəlir. Yəni, bütün Bakı şəhərini əhatə eləsə bu proses daha yaxşı olar. 2010-cu ildən etibarən Heydər Əliyev Fondunun təşəbbüsü ilə Qala qəsəbəsində təmiz qala layihəsi həyata keçirilir. Pilot layihə çərçivəsində 10 min əhalisi olan qəsəbədə 150-dən artıq nöqtədə 2 rəngdə konteynerlər yerləşdirilib. Yaşıl konteynerlərə üzvü, göy konteynerlərə isə qeyri-üzvü tullantılar atılmalıdır. Ekspertlər düşünür ki, əhalini çeşitləməyə cəlb etmək üçün əsaslı maarifləndirmə işlərinə və müəyyən vərdişlərinin formalaşmasına ehtiyac var. Qayıdaq çeşitləmə zavoduna. Qəbul məntəqəsindən sonra bizim birinci kabinəmiz yerləşir. Təkrar emala yararlı şüşə tullantılar seçilir və böyük kağız, kardon tullantılar, əlvan metallar seçilir burada. Birinci kabinadan sonra işləyə xəttin üstündə üçüncü mövqe ələk. Nəhəng ələmə qurğusu 8 sm-dək olan tullantıları əliyir. Ələnən tullantılar əsasən təkrar emal üçün yararsız olan orqanik və digər kiçik tullantılardır. Paralel olaraq ələk drenaj funksiyasını yerinə yetirərək tullantıları qurudur. Daha sonra konveyerlər gələcək xam malı maqnit separatından keçirir. Burada metal tullantılar ayrıca boksa ötürülərək gələcəkdə emal olunur. Və nəhayət, qurudulmuş və çeşitləmək üçün tam hazır olan kütlə ikinci kabinaya daxil olur. Çeşitləmə prosesinin əsas qəhrəmanları məhz burada tullantıları sərvətə çevirirlər. Burada çalışan hər bir çeşitləyicinin sağında xüsusiləlik, qarşısında isə ali məqsədi var. Çeşitləyicilər ümumi kütlədən plastik, kağız, polietilen, karton və s. tullantıları seçərək dərhal aidiyyatı hücrəyə ötürür. Hər bir hücrədə yalnız bir növ tullantılar toplanır. Zavod yarım avtomatik üsulla fəaliyyət göstərdiyi üçün əksər proseslər vahid idarə etmə sistemi vasitəsilə həyata keçirilir. Zavod monitor vasitəsilə idarə olunur. Konveyerlə işlənməsi, barabanın işlənməsi, konteynerlə dolması hamısı monitor vasitəsilə göstərilir. Fövqəladə vəziyyət olduqda hər bir çeşitləyici fövqəladə stop düyməsini basır və zavodu saxlayır. Problem aradan qalxdıqdan sonra dərhal zavodu işə salırıq. Bu cür müasir zavodda, Alman texnologiyalarla tikilmiş zavodda, yarım avtomatik stansiyada niyə görə proseslər tam avtomatlaşdırılmır? Yəni insan əməyindən istifadə olunur çeşitləmənin birbaşa çeşitləmə prosesində.
Bir vaxtlar Bakı şəhərində 60-cı illərdən başlayaraq tullantılar gətirilirdi, açıq sahədə Balakanı poligonunda yandırılırdı, bastırılırdı və bu poligonda siz işləyən insanlar görə bilərdiniz. Onlar da həmin o poligondan təkrar emala yararlı müəyyən tullantıları toplayırdılar və təhvil verirdilər. Və bunu nəzərə alaraq zavod inşa olunanda birbaşa məqsədlərdən biri də oldu ki, burada insanlar işlə təmin olmalıdır. Hansı ki, o poligonda çalışan insanlar sonradan bu şəkildə zavodda işlə təmin olundu. Onlar iş qrafikinə uyğun şəkildə fəaliyyət göstərirlər. Hər biri uniforma ilə təchiz olunub, gigiyenik qaydalara əməl olunmaq şərti ilə. Bir sözlə deyərdim ki, bu insanlar ətraf mühitin həm mühafizəsi istiqamətində, həm iqtisadi səmərə əldə eləməyimiz istiqamətində çox, belə deyək, yüksək səviyyədə fəaliyyət göstərirlər. Sonuncu mərhələdə tullantılar sıra ilə hücrələrdən presləmə konveyerinə ötürülür. Çeşitlənmiş tullantıların preslənməsi ümumilikdə çeşitlənmə prosesinin məntiqi sonluğudur. Və bu dördbucaq bağlamaları zibil adlandırmaq ən azından etik deyil. Çünki bu bağlamalar təkrar emal müəssisələrinə göndərilərək onlardan yeni məhsullar istehsal olunacaq və bu məhsullar bizim məişətimizə və peşəkar sahələrə yenidən istifadəyə yönəldiləcək. Biz əhalinin üzərinə çox böyük bir yük düşür ki, bu tullantıları sərvətə çevrilməsi istiqamətində öz dəstəyimizi verək və evlərdə tullantıları çeşidləyək.